Bismillah, elhamdülillah. Və salatu və selamu alə Rasulillah. Təsəvvür edin ki, alim, elm əhli, hətta müftü olduğunu düşündüyünüz birisi deyir ki, Quran-ı Kerim bizim etiqadı körlüyür. Belə birisi sizcə alim, elm əhli ola bilərmi? Belə birisindən müftü çıxa bilərmi? Adam açıq aydın ifadələrlə deyir ki, o etiqad ki, biz onu qəlbimizə yerləşdirməliyik, qəlbimizə pərçimləməliyik. Quran-ı Kerim onu bulandırır, onu xarab edir, onu körlüyür. O zaman belə bir sual yaranır. Bu insanın etiqadını Quran-ı Kerim körlüyürsə, bunların etiqadını Quran-ı Kerim körlüyürsə, bəs bunların onda etiqadının mənbəyi, məsləri nədir? Quran-ı Kerim bunların etiqadını körlüyürsə, olmayan bunların etiqadlarının məsləri, mənbəyi təhrif olunmuş İncil və Tövratdırmı? Yoxsa bunlar etiqadlarını Avestadan mı götürürlər? Bundan daha betərini deyim sizə. İşin ən paradoks və şok olan tərəfi odur ki, belə birisi desin ki, elə əsl əhl-i sünnət bizik. Əhl-i sünnəti doğruluqda təmsil eləyən bizlərik. Bu işin ən paradoks və ən şok olan tərəfidir. Nəysə, çox uzatmadan keçək mətləbə. Biraz öncə şəkildə gördüyünüz şəxs Suriyə Ərəb Cumhuriyyətinin sabiq muftisi Muhammed Səid Ramadan Əl-Butidir. Suriyada olan döyüşlər zamanı həlak olub. Bu şəxs kəlam əhli nəzdində böyük bir elm adamıdır. Bu əsrin böyük əşari alimlərindən dərs alıb, həmçində bir çox tanınmış məşhur böyük kəlamçıların, əşari elm adamlarının müəllimidir. Yəni sıradan bir adam deyil. İndi sizə onunla əlaqəli bir video göstərəcəm. Siz o videoya baxdıqdan sonra qənaətbəxş olacaqsınız ki, ən azından bir mövzuda, başqa mövzulara keçib ixtilaf yaratmadan, ən azından bir mövzuda, Uca Allahın sifətləri məsələsində kəlam əhlinin qaynağı Allah Subhanahu və Teala'nın kitabı deyildir. Bu videoyu müşahidə etdikdən sonra buna qənaətbəxş olacaqsınız. Keçək videoya baxaq. هذا الذي ينبغي أن نعلمه الآن يوجد عندنا إشكال. Demək bunların düşdüyü bir işgal var. Qarşılarında bir problem var. İndi bu problemi burada Ramadan Buti həll eləmək istəyir. Baxaq gör o nə problemdir, nə işgalli düşüblər ona. ما هو هذا الإشكال؟ هو أننا نقرأ كتاب الله عز وجل، نجد في كتاب الله عز وجل آيات بحسب الظاهر تعكر علينا هذه العقيدة التي ينبغي أن نغرسها في نفوسنا، وهي أن الله منزه عن سائر النقائص، منزه عن أضداد ونقائض هذه الصفات. Biz deyəndə ki, Quran-ı Kerim kəlam əhlinə görə bir işgal, bir problem kitabıdır. Bəziləri bizə deyirdilər ki, və yorumlarda yazırlar ki, rəddiyə verdiyin zaman olmayan şeyləri deyirsiniz, aşırıya gedirsiniz. Bulun, baxın. Həmin ekolon ən bariz, ən məşhur nümayəndələrindən biri. Deyir ki, Quran-ı Kerimdə elə ayələr var ki, bizim etiqadımızı körlüyür, bizim etiqadı bulandırır. Və demir, mənim etiqadım bulandırır, bizim etiqadımızı. Bu fikri cümlə kəlam əhlinə, əş'ari və maturilərə nisbət edir. Ona görə biz özünü əşariliyi bilmədiyi halda özünü əşariliyə, maturudiliyə mənsub edən o avam müsəlman əşari qardaşlarımıza deyirik, sizə görə dəmi ki, Allahın kitabı etiqadınızı bulandıran, etiqadınızı körlayan bir kitabdır? Yani mesela İndi misal çəkəcək. Diqqətlə qulaq asın. Bəzi ayələri örnək verəcək ki, bax bu ayələr bizim etiqadımızı körlüyür. Görək necə olur körlüyür. Və hansı ayələrdə onlar? أقرأ قول الله عز وجل وجاء ربك والملك صفا صفا. Fəcr surəsi 22-ci ayə. Bunların etiqadını körlüyür. Bu ayənin nə günahı var ki, sizin etiqadınızı körlüyür? Necə olur körlüyür? Baxın. طيب
المجيء الذي نعرفه نحن يعني انتقال الشيء أو الماشي من هنا إلى هنا، هذا هو المجيء. جاء فلان يعني كان هناك فوصل إلى هنا. İndi gördünüz bunların etiqadını körlayan nədir? Bunların etiqadını ayə körlamır. Ayədə Allahın xəbər verdiyi, öz haqqında xəbər verdiyi gəlmək sifəti, gəlmək vəsfi körlayan bu deyil. Bunların etiqadını körlayan Allahın sifətini məxluqatın sifətinə qiyas edib bənzətmələridir. Bunların etiqadını körlayan budur. Zaten bu, bunların düşdüyü zəlalətin və bidətin təməlini təşkil edir. Bunlar Qur'anda, sünnətdə rastlaşdıqları hər bir sifəti Allahın sifətini məxluqatın sifətinə qiyas edirlər, müqayisə edirlər. Yəni, Allah Subhanahu və Teala'nın misli olmadığı kimi, bənzəri, tayı, oxşarı olmadığı kimi, onun gəlməsinin də misli, bənzəri, oxşarı, tayı olmaz. Bu cür bu adamlar düşünə bilmirlər. Bu cür qavraya bilmirlər. Deyir ki, وَجَاءَ رَبُّكَ وَالْمَلَكُ صَفًّا صَفًّا. Bizim anladığımız gəlməkdir budur. Misala baxın. Deyir, filan kəsdir, oradaydı, A nöqtəsindəydi, gəldi B nöqtəsinə. Biz bu cür anlayırıq. Yəni demək istəyir ki, desək ki, Allah gəlir, demək Allah bu cür gəlir. Oradaydı, gəldi bura. Bu nədir? Bu açıq, aydın şəkildə Xaliqin öz haqqında xəbər verdiyi şeyi məxluqatın özəlliyinə, sifətinə bənzətməkdir, oxşatmaqdır. Bu açıq, aydın təcsimdir. Açıq, aydın təcsimdir. Və bu, bunların düşdükləri zəlalətin təməlidir. Bunları bidət, təvil bidətinə və təfvid bidətinə sürükləyən bir şeydir. Biraz sonra da daha açıq şəkildə danışacağıq. وهذا قلنا الباري منزه عنه لأن الله عز وجل أولا لا يحتضنه زمان ولا مكان. ثانيا المجيء تحول من مكان إلى مكان، هذه نقيصة من النقائص، هذا شأننا والله لا يشبهه شيء. طيب نقرأ قول الله عز وجل. İndi növbəti ayə gətirir. Hansı ki, o ayədə bunların etiqadını körləyir, bulandırır. Hansı bu ayəyə baxaq? Yedullahi fevqa eydihim. Fətih surəsi 10-cu ayə. Yedullahi fevqa eydihim. Allahın əli onların əllərinin fövqindədir, üzərindədir. Bu da onların etiqadını körləyir. Baxaq görək bu ayə neynir ki, bunların etiqadı körlanır? طيب وقلنا أن الله مخالف للحوادث. طيب إذا قلنا يد الله فوق أيديهم إذن فكأننا نقول أن لله يدا، وإذا قلنا إن لله يدا فنحن لا نعلم إلا هذه هي اليد، وإذا قلنا إن لله يدا فنحن لا نعلم إلا هذه هي اليد، وإذا قلنا إن لله يدا فنحن لا نعلم إلا هذه هي اليد. صار في مشكلة. Əlbəttə ki, müşkiləyə düşəcəksən, problemə düşəcəksən. Allahın özü haqqında xəbər verdiyi sifəti məxluqatın sifətinə bənzətdiyin zaman başına problem açacaqsan. Özünü müşəbbihə və mücəssimə etdikdən sonra problemə düşmüş olacaqsan. Biraz öncə dediyim kimi, bunların uca Allahın sifətləri ilə əlaqəli mövzuda zəlalətlərinin və bidətlərinin təməlini təşkil edir. Bunlar kitabda və sünnətdə nə kimi sifətlər var? Əl, üz, göz, qəzəblənmək, gülmək, fərəhlənmək, razı qalmaq, rəhmət və s. Bu kimi sifətlərin hamısını məxluqatın sifətinə qiyas edirlər, oxşadırlar, bənzədirlər. Dediyi kəlama fikir verin. Deyir ki, Allah Subhanahu wa Ta'ala Quran-ı Kərimdə buyurub ki, Yadullah fevqa eydihim. Ayəni olduğu kimi alsaq, desək ki, Allahın əli var, o zaman problem çıxır. Niyə? Çünki biz əl dedikdə bu əldən başqa bir əl tanımırıq. Bu bəsbəlli təcsimdir. Bu bəsbəlli təşbihdir. Xaliqin vəsfini, məxluqatın vəsfini oxşatmaqdır. Allah Subhanahu wa Ta'ala'nın misli olmadığı kimi, oxşarı, bənzəri, tayı olmadığı kimi, əlinin də misli, tayı, bənzəri, oxşarı yoxdur. Onlar bu cür anlaya bilmirlər. Onlardakı beyin bu cür idrak eləyə bilmir ki, əgər bu varlığın, uca Allahın misli yoxdursa, necə özü xəbər verib, Leysə kəmislihi şey'un və huvəs-səmi'ul basir. Onun misli kimisi, oxşarı, bənzəri tayı yoxdur. Misli olmadığı kimi, vəsflərinin də özü haqqında xəbər verdiyi vəsflərinin də misli olmayacaq, bu cür başa düşə bilmirlər. Ona görə də
rastlaşdıqları bu qəbildən olan sifətlər, əl, üz, göz, fərəhlənmək və s. Bu qəbildən olan sifətləri hamısını neynirlər? Məxluqatın sifətinə oxşadırlar, bənzədirlər, təczim və təşbihə düşürlər. Zehinlərində bir maket rəb, bir cisim rəb yaradırlar, mücəssimə və müşəbbihə olurlar. Sələfin etiqadını bilmədiklərinə görə də çıxış yolunu ya təfviddə, ya da nədə təvildə görürlər. Ona görə hər bir təvilçi, qardaşlar, bunu dəqiq bilin, 100% belədir. Hər bir təvilçi, hər bir təfvidçi, onun start götürdüyü nöqtə hardan keçir? Təcsim və təşbihdən. Hər bir təvilçi ən birinci müşəbbihə və mücəssimədir. Hər bir təfvidçi ən birinci təşbih və təcsimə düşür. Mücəssimə və müşəbbihədir. Xaliqin sifətini, məxluqun sifətini oxşadır, sonra təcsimə, təşbihə düşür və bunu burada bu insan dediyi kimi problemə, müşkülə düşür, sonra isə ya çıxış yolunu təvildə, ya da təfviddə görür. Onlar Allahın əli haqqında Nassı oxuduqda məxluqatın əlindən başqa bir şey düşünə bilmirlər. İstiva oxuduqda altdan yuxarı uçan bir cisim, bir obyekt, bundan başqa bir şey başa düşə bilmirlər. Ona görə də ən birinci müşəbbih olurlar, mücəssim olurlar, sonra da nə edirlər? Təfvid və təvilə keçirlər. Bunların zəlalətlərinin təməlini təşkil edəndir. Bir şeydir. Xaliqin sifətlərini məxluqun sifətinə oxşatmaq. İndi burada bir sual yaranır. Allah subhanahu wa ta'ala Əl-Hey adı var, diri. Və Əl-Həyat Allah subhanahu wa ta'ala'nın sifətidir. Bəs necə olur ki, bu insanlar Allahın əli haqqında olan Nassı oxuduqda biz bundan başqa bir əl bilmirik deyirlər, amma Allahın həyatı haqqında olan Nasları oxuduqda biz məxluqatın həyatından başqa bir həyat anlamırıq demirlər. Xaliqin həyatı var, Xaliq diridir, həyat Xaliqin sifətidir və Xaliqin həyatı məxluqatın həyatı kimi deyildir deyirlər. Necə olur bəs Allahın əli haqqında olan naslarda isə deyirsən ki, əgər əl desəm ki, Allahın əli var, mən bu əldən başqa bir şey tanımıram. Bəs necə olur? Allahın həyatı var deyirsən, amma demirsən ki, mən bu həyatdan başqa bir həyat tanımıram. İnsan idrakının, insan ağlının, əqlinin bildiyi həyat məxluqatın həyatıdır. Biz başqa bir həyat tanımırıq. Biz başqa bir həyat bilmirik. Lakin Allahı da həyatla vəsf etdikdə nə deyirik? Deyirik ki, Allahın həyatı özünə uyğundur, özünə layiqdir, məxluqatın həyatına sahib deyildir. Biz deyirik ki, bunlar uca Allahın sifətləri mövzusunda, bir neçə sifətləri mövzusunda eynən Cəhmi və Mu'təzillərin yolunu tutublar. Baxın, qardaşlar, bunun izahı necədir? Mu'təzillər Allah subhanahu və teala'nın sifətlərini inkar edib isimlərini ispat edirlər. Mu'təzillər deyirlər ki, uca Allah Əl-Hey, diri adı var. Amma həyat deyə Allahın bir sifəti yoxdur. Niyə? Onlar deyirlər ki, çünki həyat sifəti baş verməsi üçün, həyatın həyata keçməsi üçün, belə deyək, cisim lazımdır. O sifət həyata keçməsi üçün cisim lazımdır. Cisim olmalıdır ki, həyat onun üzərində baş versin. Ona görə Mu'təzillər deyir ki, biz desək ki, Allah həyat sifəti var, diridir, həqiqi mənada, biz Allaha cisimləşdirmiş olarıq. Çünki həyatın baş verməsi üçün cismə ehtiyacı var. Həyat özü-özlüyündə həyata keçən, baş verən bir məfhum deyil. Gələk bir cisim olmalıdır ki, onun üzərində olsun və həyata keçsin, baş versin. Deyirlər ki, Mu'təzillər, biz desək ki, Allah diridir, Allaha cisimləşdirmiş olarıq. Və Əşarilərə, Mu'təzillər deyirlər ki, əgər siz deyirsiniz ki, Allah diridir, o zaman siz mücəssiməsiniz, Allaha cisimləşdirmişsiniz. Əşarilər rəddi olaraq Mu'təzillərə deyirlər ki, xeyr, Allahın həyatı məxluqatın həyatı kimi deyildir. Allahın özünə layiq həyatı var, misli olmayan həyatı var, insanın isə özünə layiq olan həyatı var, Allahın həyatı məxluqun həyatına bənzəmir. Həyatı ispat etməkdə və Mu'təzillər rəddiyə verməkdə sələfin metoduna uydular. Lakin gəl baxaq, əl, üz, göz, istiva, nüzul,
fərəhlənmək, gülmək, qəzəblənmək, intiqam almaq, razı qalmaq, rəhmət. Bu kimi vəsflərdə isə, sifətlərdə isə, bunlara imanda isə kimin qaidələrini tətbiq etdilər? Eynən Mu'təzilələrin qaidəsini. Bax, biraz öncə burada gördüyünüz bu müfti, bu mötəbər alim kəlam əhli nəzdində nə deyir? Dedi ki, əgər mən desəm ki, Allah subhanahu wa ta'ala əli var, mən bu əldən başqa bir əl tanımıram. Yəni Allahın əli var desəm, Allahın məxluqata oxşatmış olaram. Cismə oxşatmış olaram. Məgər bu Cəhmi və Mu'təzillərin digər sifətlər haqqında, bütün o sifətlər haqqında tətbiq etdiyi qayda deyil ki, eyni qaydadır. Eyni qaydadır. Ona görə də salih sələf, əziz qardaşlar, bizə öyrətdiyi şey nədir? Uca Allahın sifətləri ilə əlaqəli mövzuda o sifətlərə iman edilir və o sifətlər məxluqatın sifətinə qiyas etmək olmaz, bənzətmək olmaz, oxşatmaq olmaz. Allahın özü, zatı necə misli, bənzəri, oxşarı yoxdursa, özü haqqında xəbər verdiyi şeylərin də misli, bənzəri olmayacaq. Baxın, böyük İslam alimi, muhaddis İbn Məndə rahiməhullah öz Təvhid kitabında səhih isnadı ilə Əbu Hanifə rahiməhullahın tələbəsi olan Qadi Əbu Yusufdan görün nə nəql eləyir. Qadi Əbu Yusuf rahiməhullah buyurur ki, Təvhid məsələlərində qiyas etmək olmaz. Təvhid məsələlərində qiyas etmək olmaz. Yəni, biz necə ki, Uca Allahı rububiyyətində, uluhiyyətində təkləşdirməliyik, eynən də sifətlərində təkləşdirməliyik. Uca Allahı sifətlərində təkləşdirməyin şəkili, forması nədir? Yəni, etiqad etmək ki, onun sifətlərinin nəyi yoxdur? Misli yoxdur. Ona görə də Qadi Əbu Yusuf rahiməhullah öz sözlərini belə başlayır. Buyurur ki, Təvhid məsələlərində qiyas etmək olmaz. Sən məgər görmədinmi ki, Uca Allah özünü kitabında alim, qadir, güclü olması ilə vəsf edib. Amma deməyib ki, mən bu cür qadirəm və aliməm, mən bu mənada aliməm və ya filan səbəbə aliməm, qadirəm, güclüyəm, belə bir qeydlər etməyib. Bu da bizə onu göstərir ki, Qadi Əbu Yusuf deyir ki, Təvhid işlərində qiyas etmək olmaz. Uca Allah yalnız və yalnız xəbər verdiyi isim və sifətləri ilə tanınmalıdır. O bizlərə onu təkləşdirməyi əmr edib. Mühüm məqamdır. Allah subhanahu wa ta'ala bizə onu təvhid etməyi, rububiyyətində, uluhiyyətində, adları və sifətlərində təvhid etməyi buyurub. Onu təkləşdirərkən Qadi Əbu Yusuf deyir ki, qiyas etmək olmaz, oxşatmaq, bənzətmək olmaz. Çünki qiyas o şeylərdə, o işlərdə etmək icazəlidir ki, onun oxşarı və misli olsun. Uca və müqəddəs Allahın nə oxşarı var və nə də ki, misli var. O yaradanların, xaliqlərin, xəlq edənlərin ən gözəlidir. Heç təvhid qiyas yolu ilə də öyrənilərmi? O bütün məxluqatın xaliqidir, onun misli, tayı, bənzəri yoxdur. Yəni, bu nə məntiqdir kəlam əhlində ki, Allah subhanahu wa ta'ala öz haqqında kitabda xəbər verəcək. Rasulullah sallallahu aleyhi ve sellem onun haqqında sünnədə xəbər verəcək. Və mükəlləflər də, yəni insanlar da o nasları oxuyacaq, təşbihə, zahirlərini alıb təşbihə və təcsimə düşəcəklər. Allah subhanahu wa ta'ala da bir tədbir görməyəcək. Məxluqatı bu cür təcsimə və təşbihə düşməsinə göz yumacaq. Biz inanırıq ki, Allah subhanahu wa ta'ala mütləq idarə edicidir. Allahın idarə etməsində nöqsan yoxdur. Demək ki, kitabda insanları təşbihə və təcsimə götürən ayələr var, zahirlərini aldıqlarına görə insanlar. Bu uca Allahı idarə etmədə nöqsana yol verməkdən, nöqsana yol verdiyini deməkdən başqa bir şey deyil. Allah subhanahu wa ta'ala əbədi və əzəli elm sahibidir. O qullarının xətaya düşəcəyini bildiyi halda onlar üçün bir tədbir görür. Belə bir dəlil varmı ki, biz o dəlili əsasən deyək ki, uca Allah qullarından özü haqqında xəbər verdiyi şeylərdə təşbih və təcsimə düşmək ehtimalını gördükdə onların qarşısını alıb bir tədbir görür. Belə bir dəlil varmı? Var. İndi isə bir hədis oxuyacağım. O hədisdə
Çoxlarınızın bildiyi bir hədisdir. Çoxlarınızın bildiyi bir hədisdir. Bəlkə də sizdən elləri var ki, o hədisi 100 dəfə oxumusunuz. Bu hədisi İmam Muslim rahimehullah Əbu Hureyra radiyallahu anhudan rivayət edib. Əbu Hureyra radiyallahu anhu da Peyğəmbər sallallahu aleyhi və səlləmdən rivayət edib. Məşhur bildiyiniz hədisdir. Hədis uzundur, onu oxumayım. Hədisdən bizə lazım olan bir yerini oxuyacağım. Peyğəmbər deyir ki, Allah subhanahu wa ta'ala quluna qiyamət günü buyuracaq ki, mən xəstələndim, sən məni ziyarət etmədin. Mən səndən məni yedizdirməyə istədim, sən məni yedizdirmədin. Fikir verin bu hədisə. Bu hədisdə Allah subhanahu wa ta'ala qula deyir ki, ey adam evladı, mən xəstələndim, sən məni ziyarət etmədin. Mən xəstələndim, sən məni ziyarət etmədin. Mən səndən məni yedizdirməyi istədim, sən məni yedizdirmədin. Hər iki məqamda da insan, həmin bu qul, Allah subhanahu wa ta'ala cavab olaraq deyir ki, ey ya Rabbi, sən aləmlərin Rəbbi olduğun halda mən səni necə ziyarət edə bilərəm? Allah deyəndə ki, mən səndən məni yedizdirməyi istədim, sən məni yedizdirmədin. Qul cavab verir ki, ya Rabbi, sən aləmlərin Rəbbi olduğun halda mən səni necə yedizdirə bilərəm ki? Burada qul açıq aydın şəkildə Allah subhanahu wa ta'ala'nın dediyi kəlam barəsində təcsim və təşbih təvəhhüm eləyir. Və təşbihə və təcsimə getmə meyli yaranır qulda. Və Allah subhanahu wa ta'ala bunu gördüyü halda tədbir görür və qulunun təcsimə və təşbihə düşməsinin qarşısını alır. Fikir verin hədisə. Allah subhanahu wa ta'ala deyir, ey adam evladı, mən xəstələndim, sən məni ziyarət etmədin. Qul deyir ki, ya Rabbi, sən aləmlərin Rəbbi olan Allah, aləmlərin Rəbbi olduğun halda mən sən necə ziyarət edə bilərəm ki? Allah subhanahu wa ta'ala nə deyir? Mənim filan qulum xəstələndi, sən onu ziyarət etmədin. Deməli burada məqsəd, məsələ Allah subhanahu wa ta'ala'nın xəstələnməsi deyildi. Qul kəlamın Allahın kəlamından təşbih və təcsim anladı. Allah da tədbir görüb onun təşbihə və təcsimə düşməsinin qarşısını aldı. Ona bildirdi ki, sənin düşündüyün kimi deyil. Qulum xəstələnmişdi, sən onu ziyarət etmədin. Ey adam evladı, mən səndən məni yedizdirməyi istədim. Sən də məni yedizdirmədin. Qul nə cavab verir? Ya Rabbi, sən aləmlərin Rəbbi olan Allah olduğun halda mən səni necə yedizdirə bilərəm? Allah subhanahu wa ta'ala nə deyir? Məgər bilmirsənmi, filan bir gündə filan qulum səndən onu yedizdirməyi istədi, sən də onu yedizdirmədin. Əgər onu yedizdirsəydin, bunun əcrini mənim yanımda tapmış olardın. Yenə də burada qulun uca Allahın dediyi söz barəsində təcsim və təşbihə meyli görsənir. Allah subhanahu wa ta'ala əbədi və əzəli ilminə əsasən bunu bilir və qulun təşbih və təcsiminin qarşısını alır. Bu hədis açıq aydın şəkildə bizə bir neçə faydalar verir. O verdiyi faydalardan biri budur ki, Allah subhanahu wa ta'ala qulundan təcsimi və təşbihi hiss etdikdə tədbir görərək neyniyir? Onun qarşısını alır. Öz haqqında xəbər verdiyi vəsiflər təcsimə və təşbihə apararsa, uca Allah tədbir görür, bunun qarşısını alır. Və bu hədis bizə göstərir ki, Allahın öz haqqında xəbər verdiyi şeylərin heç birində nə təşbih var, nə də təcsim var. Deməli, kəlam əhli, bidətçilər bəzi nasları gətirib əhl-i sünnəti, salih sələfi, sələfiləri sifətlərlə əlaqəli olan nasların qarşısında işgələ salmaq istəyirlər. Ziddiyyətə qoymaq istəyirlər. Deyirlər ki, madam ki, siz deyirsiniz ki, bütün sifətlərlə əlaqəli olan nasların zahirini götürmək lazımdır, elə isə alın. Baxsa bir neçə də hədis göstərdik, bir neçə dənə ayə göstərdik. İndi bunları zahirlərinə görə ispat edin görüm, necə ispat edəcəksiniz? O gətirdikləri hədisləri və ayələri qeyd etməmişdən öncə biz zahir dedikdə nəyi ispat edirik? Bu barədə mühüm bir qayda var, o qaydaya toxunaq. Və bu qaydaya diqqətlə qulaq asın və bu qaydanı öz-özünüzdə qeyd edin. Həqiqətən də bu qayda bidət əhlinə qarşı sizə çox faydası olacaq. Və bunlar ilə düşünürlər ki, sələfilər, əhl-i sünnət, əhl-i hədis deyəndə ki, biz ayələri zahirlərinə görə alırıq. Elə bilirlər ki, əhl-i sünnət bu ifadəni səhvən deyib, xəta eləyib. Bu ifadə ayə və hədislər sifətlərlə əlaqəli olan zahirlərinə görə alınmalıdır. Elə bilirlər ki, bunun bir əsası, bunun bir söykənəcəyi,
ayəyə, hədisə, sələfin qaydasına söykənəcək bir isnadı yoxdur. Sadəcə boşuna deyilən, təməli olmayan, varsa da təməli çürük olan bir qaydadır. Bidət əhli belə düşünür. Bilmirlər ki, bu kəlam sifət ayələri zahirlərinə görə alınmalıdır. Allahın kitabından, Rasulullah sallallahu aleyhi ve sellem sünnəti üzərində bina edilmiş möhkəm qaidələrin üzərindədir. Necə? İndi sizə göstərəcəm. Biz zahir dedikdə, zahir iki hissəyə bölünür, qardaşlar. İfradi zahir, tərkibi zahir. İfradi zahir, tərkibi zahir. İfradi zahir nədir? Tərkibi zahir nədir? İzah edib, örnək verdikdən sonra hamısını biləcəksiniz. İfradi zahir odur ki, yəni o sifətlər ki, hansı ayələrdə varid olub, hansı hədislərdə varid olubsa, o sifət hansı kəlmədə varid olubsa, o kəlmənin özünü götürmək ilə, hansı ki, orada sifət keçib, oradan çıxan zahir bizə kifayət eləyir. Oradan çıxan zahir bizə kifayət eləyir. O kəlmənin zahirini isbat edirik. İsbat etməyimizlə də yanaşı uca Allaha layiq olmayan bir vəsfi nisbət etmiş olmuruq. Örnək verim. Yəni, ifradi zahir budur. İfradi zahir budur. Yəni, sifət hansı kəlimədə varid olubsa, o kəlmənin zahirinə görə götürmək kifayət eləyir. Götürsək, zahirini tətbiq etsək, uca Allah haqqında layiq olmayan bir vəsfi isbat etmiş olmuruq. Örnək verək. Allah subhanahu wa ta'ala buyurur ki, Ər-Rahmanu aləl arş istava. Rəhmən ərşə istiva etdi. Burada həyata keçən, yəni dövrəyə girən qaidə nədir? İfradi zahir. Yəni biz bu ayədə, bu tərkibdə, bu tərkib isə olan ayədə bizə lazım olan bir dənə kəlmədir, istiva. İstivanın zahirindəki mənanı isbat etməklə kifayətlənirik və isbat etməklə də uca Allaha layiq olmayan bir şey vəsf etmirik. İfradi zahir budur. Yəqin ki, anladıq. Tərkibi zahir nədir? Tərkibi zahir odur ki, yəni o zahiri bütün tərkibi almaqla götürəcəyik. Yəni bütün tərkibi götürsək, o nasın bütün tərkibini götürsək, ayədirmi, hədisdirmi? Bütün tərkibi götürsək, ortaya çıxan zahiri isbat edirik. Tərkibi zahir budur. Bir örnək verək. Biraz öncə haqqında danışdığımız hədis. Məsəl üçün, bidət əhli həmən bu hədisi gətirir. Deyir ki, bax, demirsiniz, hər şey zahirə görə isbat edirsiniz. Deyirik, bəli, hər şey zahirə görə isbat edirik. Bax, Allah subhanahu wa ta'ala bu hədisdə deyir ki, ey Adəm övladı, mən xəstələndim, sən mənə ziyarət etmədin. Yəni, sən nə deyərsən ki, Allah xəstələnir özünə layiq şəkildə, Allahın misli olmayan xəstəliyi var. Biz burada deyirik ki, dayan. Buraya dövrəyə girən qayda hansıdır? Tərkibi zahir. Yəni biz bütün bu tərkibi alsaq, ortaya çıxan zahiri isbat edirik. Fikir verin, ey Adam övladı, mən xəstələndim, sən məni ziyarət etmədin. Qul nə deyir? Ya Rabbi, mən sən necə ziyarət edə bilərəm ki? Sən aləmlərin Rəbbi olan Allahsan. Allah subhanahu ta'ala nə deyir? Bir qulum xəstələndi, sən onu ziyarət etmədin. Sən onu ziyarət etmədin. Deməli, burada ziyarət ediləsi Allah deyil, xəstələnən Allah deyil. Ziyarət ediləsi qul və nədir? Xəstələnən qul və ziyarət ediləsi də qul özüdür. Biz bu tərkibi alandan sonra ortaya çıxan zahiri təsdiqləyirik. Digər bir ayə məsələn gətirib bizi sifətlərlə əlaqə olan nasların qarşısında işgələ salmaq istəyirlər, ziddiyyət salmaq istəyirlər. Məsəl üçün, belə bir ayə gətirilir. Allah subhanahu wa ta'ala Quran-ı Kərimdə deyir ki, قَدْ مَكَرَ الَّذ۪ينَ مِنْ قَبْلِهِمْ فَأَتَى اللّٰهُ بُنْيَانُهُمْ مِنَ الْقَوَاعِدِ فَخَرَّ عَلَيْهِمُ السَّقْفُ مِنْ فَوْقِهِمْ. Allah deyir ki, onlardan əvvəlkilər də hiylə qurmuşdular. Sonra Allah gəlib, onların tikililərini özülündən, yəni təməlindən dağıtdı, tavanları başlarına uçdu. Deyir, bax, görsən ayə kafirlər barəsində nazil olub. Allah nə deyir? Allah gəlib onların tikililərini dağıtdı. Yəni Allah kafirlərin yanına gəldi. Bizə elə ki, demirsiniz, Allahın əl-ityən, gəlmək sifəti var, deyirik, bəli. Deyir, bax, burada da gəlmək sifəti varid olub. İndi bu ayəni zahirinə görə ala bilərsən, Allah gəldi kafirlərin yanına, onların evlərini, başlarını yıxdı, çıxdı, getdi. Bunu zahirə görə ispat edə bilərsən. Biz deyirik, dayan. Bu ayədə dövrəyə girən nədir? Tərkibi zahir.
Biz bütün bu ayənin tərkibini alsaq ortaya çıxan zahiri isbat edirik. Baxın, indi yenidən ayəni oxuyuram. Axıra kimi bitirirəm. Ayəni axıra kimi oxumadım. Görün Allah subhanahu wa ta'ala nə deyir? Onlardan əvvəlkilər də hiylə qurmuşdular. Sonra Allah gəlib onların tikililərini özülündən dağıtdı, tavanları başlarına uçdu və əzab onlara gözləmədikləri yerdən gəldi. Deməli, gələn Allah deyil. Gələn Allah subhanahu wa ta'ala'nın göndərdiyi əzab idi. Ayənin sonu ayədəki məqsədi ortaya çıxartdı. Və ayənin bütün tərkibini alandan sonra ortaya çıxan zahiri biz isbat edirik. Ona görə də bu mühüm bir qaydədir. Ümidvaram ki, bunu başa düşdünüz. Zahir dedikdə iki şey nəzərdə tutulur. Efradi zahir, izah etdik, örnək verdik. Tərkibi zahir, onun da mənasını izah etdik, örnək verdik. Məsələ, buna görə də böyük əhl-i sünnətin imamı Əbul-Qasim Əl-Lələkai, İmam Əbul-Qasim Əl-Lələkai özünün Şərh Usul İtiqad Əhl-i Sünnəti vəl Cəmaə adlı kitabında bu adını çəkdiyim Əhl-i Sünnətin ən mötəbər kitablarından biridir. Orada böyük sələfi imamı olan Nuaym ibn Həmməd rahimehullahdan belə bir gözəl əsər rivayət eləyir. Nuaym ibn Həmməd rahimehullah buyurur ki, kim Allahı yaratdıklarından hər hansı bir şeyə bənzədərsə, o küfür etmiş olar. Necə ki, Ramazan buğut elədi. Deyir, mən desəm ki, Allahın əli var, bu əldən başqa bir əl tanım. Bu təcsimdir, bu təşbihdir. Kim Allahı yaratdıklarından hər hansı bir şeyə bənzədərsə, o küfür etmiş olar. Kim də Allahın özünü vəsf etdiyi sifətləri inkar edərsə, o da küfür etmiş olar. İndi fikir verin, görün nədir? Allahın özünü və onun elçisinin vəsf etdiyi şeylərdə təşbih, yəni bənzətmə yoxdur. Heç bir nasda Allahın özü haqqında xəbər verdi. Rasulullah sallallahu aleyhi və səlləmin Allah haqqında xəbər verdiyi naslarda bənzətmə, təşbih və təcsim yoxdur. İndi baxın, qardaşlar. Cəhmilər və Mu'təzilər biraz önce dediyimiz kimi sizi Allah subhanahu və teala'nın öz haqqında xəbər verdiyi nasları qarşısında işgələ salmaq istəyirlər, problemə salmaq istəyirlər. Və ona görə də sizə deyirlər ki, öz ağıllarının məhsullarına dayanaraq sizə bəzi əcaib suallar verirlər. Deyir, demirsən ki, Allah istiva edib, onda de görüm, uca Allah istiva etməmişdən qabaq harda idi? Demirsən ki, Allahın əli var, əl orqandır. Sən deməksən ki, Allahın orqanı var, üzvü var. Allahın orqana, üzvə ehtiyacı var. Cəhmi və Mu'təzillər Allah barəsində öz ağıllarının məhsullarına dayanaraq sizə bu cür suallar verib sizi sifətlərlə əlaqəli nasların qarşısını ziddiyyətə salmaq istəyirlər. Həqiqətdə bu bir xəstəlikdir. Bu xəstəliyin təməlini təşkil edən də kəlam elmidir. Kəlam elmindən xəstələniblər və bunlardakı bu xəstəlik keçicidir və neçə müsəlmanları bu xəstəliklə xəstələndirib qətl eləyiblər və ona görə də siz də bu xəstəliyə düşməyəsiz deyə sizdə bu xəstəliyə qarşı immunitet yaranmalıdır. Ona görə də sizə indi bir şey oxuyacağım. Siz o şeyi başa düşsəniz, onu tətbiq etsəniz, sizdə bu kəlam əhlində olan bu xəstəliyə qarşı immunitet yaranacaq. Nədir o, qardaşlar? İmam Məlik rahimehullahın məzhəbinə mənsub olan, Məliki məzhəbinə mənsub olan böyük imamlardan biri olan İbn Əbi Zəmənin rahimehullahın Usul-ü Sünnə adında bir kitabı var. 3-cü, 4-cü əsrə aid olan alimdir. Usul-ü Sünnə adında bir kitabı var. Həmin kitabda belə bir bölmə açıb, belə bir bab açıb. Babın da adına qoyub Bəb fil iman bi sifətilləhi və əsməihi. Allahın sifətlərinə və isimlərinə iman etmək haqqında bab, bölmə. Və bu bölməni çox dəyərli bir kəlmələrlə başlayır. Vallahi bu kəlmə layiqdir ki, lövhələrə yazılsın və məscidlərin girişlərinə vurulsun ki, müsəlmanlar oxuyub etiqadlarını düzəldə bilsinlər. Baxın, görün nə deyir. Bu kəlməni siz başa düşdükdən sonra bu xəstəliyə qarşı sizdə immunitet yaranacaq. Biləcəksiniz ki, cəhmilərin sizi bu cür əcaib suallarla sizi yenə bilməzlər, sizi yıxa bilməzlər. Görün nə deyir İbn Əbi Zəmənin rahimehullah Usul-ü Sünnə kitabında. Deyir ki, bil ki, uca Allahın elçiləri vasitəsilə göndərdiyi elmi mənimsəyən alimlər Allahın öz zatı haqqında xəbər vermədiyi şeylərdən cahil qalmağı elm hesab edirlər.
Allahın çağırmadığı şeylərdə aciz qalmağı isə iman hesab edirlər. Onlar uca Allahın sifətləri və adları mövzusunda Qur'anın və Peyğəmbərin vəsf etdiyi kimi vəsf edər və hədlərini aşmazlar. Kitabın və sünnənin durduğu yerdə də durarlar. Sən bunu anladıqdan sonra, bildikdən sonra artıq cəhmilərin səni bu cür əcaib suallarla, hansı ki ağıllarının məhsullarına dayanıb bu sualı sənə verirlər. Müstənədləri isnad etdikləri yer kitab, sünnət, sələfin fəhmi deyil. İmamları Platonun nəzəriyyələrinə dayanıb sənə bu sualları verirlər. Bu İbn Əbi Zəmaninin tövsiyəsini oxuduqdan sonra sən biləcəksən ki, bu cür xəstəliklər sənə toxuna bilməz. Və Allah Subhanahu və Teala'nın xəbər vermədiyi şeylər haqqında cahil qalmağın, bilməməyin, aciz qalmağın bu özü-özlüyündə elə bir elmdir və özü-özlüyündə bir imandır. O şeylərdən cahil qalıb bilməməyin, o şeylər qarşısında aciz qalmağın özü bir iman və özü də bir nədir? Elmdir. Və sonda da bir şey qeyd etmək istəyirəm, mühümdür, bu qeyd olunmalıdır. Deməli, Türkiyədəki kəlam əhlinin ən belə bariz nümayəndələrindən biri olan İhsan Şənocaq, əgər səhv etmirəmsə, adı bu cür olmalıdır. Səhv də deyə bilərəm, adı İhsan Şənocaqdır. Öz rəddiyələri və bizə olan etirazları ilə, tənqidləri ilə, hətta təkfirlərlə, təkfir də belə edir bizi, məşhur birisidir. Rəddiyələrin birində deyir ki, bu sələfi vahabilər ki var, bunların İbn Teymiyədən, İbn Qeyyimdən və Muhammed İbn Abdülvahabdan başqa heç kimləri yoxdur. Bunlar əqidə kitablarında yalnız İbn Teymiyəyə müraciət edirlər. Başqa heç kimə müraciət edə bilmirlər. Bunların etiqadlarının təməlini elə İbn Teymiyənin kitabları təşkil edir. Baxın qardaşlar, mən bu dəqiqə burada, hal-hazırda yarım saatlıq bir videoda 3 dənə etiqad kitabına müraciət etdim. Üçü də fərqli etiqad kitabıdır. Müəllifləri də fərqlidir. Yaşadıqları dövr də fərqlidir. Mənsub olduqları məzhəb də fərqlidir. Baxın. Kitab-ı Tevhiddən İbn Məndə Rahiməhullahın Kitab-ı Tevhidindən dəlil gətirdim. İbn Məndə Rahiməhullah 310-da doğulub, 396-cı ildə vəfat edib. Həmbəlidir. İbn Əbi Zəmənin Rahiməhullahın Usul-ü Sünnə kitabından dəlil gətirdim. İbn Əbi Zəmənin Rahiməhullah 324-də doğulub. Əbul Həsən Əl-Əşərinin vəfat elədiyi dönəmdə. 324-də doğulub, 399-da isə vəfat edib. Məlikidir. Usul-ü Sünnə kitabından dəlil gətirdim. Əbul Qasım Əl-Lələkai Əhl-i Sünnətin Usul və Etiqadının Şərhi adlı kitabından dəlil gətirdim. Əbul Qasım Əl-Lələkai doğumu bilinmir, nə zaman doğulub. Vəfatı 418-dir. Şafidir, ümumiyyətlə şafidir. İbn Teymiyyə Rahiməhullah isə doğulub 661-də, vəfat edib 728-də. Adını çəkdiyim elm əhli aralarında nisbətən ən cavanı kim görsənir? Əbul Qasım Əl-Lələkai 418-də vəfat edib. Əbul Qasım Əl-Lələkai Rahiməhullahın vəfatı ilə İbn Teymiyyə Rahiməhullahın doğumu arasında nə az, nə çox 243 il müddət var. 2 əsr yarım. 2 əsr yarım. Bəsit bir videoda biz elə yalnız və yalnız 3 dənə mənbəyə müraciət etdik. Hər üçü də İbn Teymiyədən qabaqdır. Hər üçü ən azından İbn Teymiyədən 2 əsr yarım və yaxud 3 əsr öndədir. Biz həmişə bu sualı vermişik, yenə də bu sualı təkrarlayırıq və bilirik ki, bu suala heç vaxt qətiyyən kəlam əhli cavab verə bilməz. Deyirik, matrudilik, əş'arilik yaranmamışdan öncə öz etiqadınızı təmsil edə biləcək 5 risalə və yaxud 5 kitabın adını çəkə bilərsiniz, çəkə bilmərsiniz. Bu sual bizə verirsə, nəinki 5, 105 dənə risalənin adını, 105 dənə kitabın adını çəkə bilərik. Və bu miqdarla kifayətlənək, çox uzatmayaq, doğrusunu Allah bilir. Elhamdülillahi Rabbil alemin.